Rock musiqisinə olan marağı 10-cu sinif şagirdini belə maraqlı, gözəl rəsm əsəri çəkməyə sövq etdi. Şəkil cəmi bir gün ərzində 7-8 il öncə adi divar boyası ilə çəkilməsinə baxmayaraq, bu gün də öz rəngarəngliyini və gözəlliyini qoruyub saxlamaqdadır. Zaqatalanın Car kəndində Buğayevlər ailəsinə məxsus həyat qapısı görənlərin böyük marağına səbəb olur. Ev sahibinin oğlu Ruslan hələ 9-cu sinifdə oxuyarkən ailəsindən gizli darvazıya adi divar boyası ilə rock musiqiçilərinin təsvirini çəkib. Çətin çəkib, bunu çəkəndə də hər dəqiqə başı maşın keçəndə, adam keçəndə içəri qaçıb darvazanı bağlayıb, bunlar keçəndən sonra başlayıb çəkməyə. Bu şəkilli darvaza sakinlərlə yanaşı kəndə gələn yerli və əcnəbi turistləri də cəlb edir. Çəkilən tablonu bəyənənlərlə yanaşı ev sahibinə irad bildirənlər də az deyil. Bununla belə atanın, övladının əl işi olan darvazanı yenidən boyamağa əli gəlmir. Deyirlər, sən bu yekə kişisən, bu nə darvazadır, belə suallar verən də olur. No, mən buna fikir vermirəm, deyirəm, uşaq çəkib, əziyyət çəkib, qalsın elə. İra tutanlardan maraq eləyənlər çoxdur. Turistlər, xarici turistlər gəlirlər, arada darvazanı döyüb çağırırlar ki, icazə olar şəkil çəkək. İcazə lazım deyil, istəyirlər. Ruslan Buğayev bir müddətdir ki, Rusiyada yaşayır. Atasının sözlərinə görə illər keçsə də Ruslanın rock musiqisinə və rəsm çəkməyə marağı hələ də azalmayıb. İndi pulla sifariş qəbul etməsə də dostları və yaxınlarının xahişi ilə tanınmış insanların portretlərini çəkən Ruslanın bu istedadından ailəsinə qalan isə yeniyetməlik dövründə darvazada canlandırdığı tablodur. Pərvanə Mustafayeva, Vüsəli Cərçiva, Bəşir Rəhimov, Zaqatala.